Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Bakıda ölümlə nəticələnən yol qəzası baş verib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən unika.org-a verilən məlumata görə dekabrın 15-də saat 13 radələrində Suraxanı rayonunun Hövsan qəsəbəsi ərazisində Bakı şəhər sakini Natəvan Babayeva idarə etdiyi BM markalı avtomobili yol ayırıcısına vurub. Nəticədə sürücü hadisə yerində ölüb, xəstəxanaya yerləşdirilmiş sərnişini, 7 yaşlı qızı Aysunun vəziyyəti qənaətbəxşdir. Suraxanı RAPE tərəfindən araşdırma aparılır.